Rəşid Behbudov adına Mahnı Teatrında xalq artisti Şəfiq Axundova ilə vida mərasimi keçirilib. Sənətkarı son mənzilə yola salanlar Şəfiq Axundovanı ustad bəstəkar, yenilikçi, musiqiçi adlandırıb. Görkəmli bəstəkar Azərbaycanın xalq artisti Şəfiq Axundova 2-ci Fəxri Xiyabanda dəfn olunub. Mən sizə inandırım ki, Şəfiqə xanım, bu böyük bəstəkar, bu nəhəng şəxsiyyət, inanın ki, nəinki bir musiqi yazmağından əlavə, həm də aktyora elə bir müəllim kimi, bax inanın, mən onun o əməyini, o yaxşılığını, o insanlığını heç vaxt itirə bilmədiyim üçün bax bu saat buradayam. Bax bu saat buradayam ki, o mənim borcum da onsuz da burada olmalıyam. Amma məhz bir də budur səbəb. O həm gözəl anaydı, gözəl müəllim idi, gözəl bəstəkar idi, gözəl insan idi. Allah ona rəhmət eləsin. Həm də gözəl insanı elə bir istiqamətləndirən bir qadın. Necə deyim sizə, bu qadın dünyasının bir nəhəngi idi də. Allah ona qəni-qəni rəhmət eləsin. O, soyuq bir qış günündə, yanvarın 21-i dünyaya gəlsə də, əbədiyyətə, yay fəslində, müqəddəs Ramazan ayında qovuşdu. Musiqi ruhun qidasıdır, deyirlər. Onun hər biri öz-özlüyündə böyük bir əsər olan mahnıları insanlar üçün yalnız mənəvi qida yox, eyni zamanda sevinç və dərd ortağı olub. Şəfiqə xanım səhnə əsərlərinə hələ yaradıcılığının ilk dövrlərindən müraciət edib. İlk dəfə 1943-cü ildə Əyyub Abbasovun Adil və Sərvinas tamaşasına musiqi yazıb. Daha sonra isə Son Məktub, Qaynana, Vicdan, Böyük Ürək, Natəvan, Sən Nə Üçün Yaşayırsan, Rübailər Aləmində və digər tamaşaların ürəyə yatımlı musiqilərini də Şəfiqə Axundova bəstəliyib. Şəfiqə Axundova teatrımız üçün də xüsusi olaraq musiqilər bəstəliyib. Xalq artisti Şəfiqə Axundova 500-dən artıq müxtəlif mövzularda olan mahnıların müəllifi olub. Gözlərimin ışığı nədən oldu? Həyat sən nə şirinsən, mehriban olaq, laylay, ana torpaq, intizar və digər məşhur mahnıları nəinki Azərbaycanda, bütün dünyada sevilir. Hətta həmin ölkələrin ifaçıları tərəfindən sevilə-sevilə ifa edilir. Xalq yazıcısı Süleyman Rəhimovun eyni adlı povesti əsasında İskəndər Coşqunun librettosu üzrə yazdığı Gəlin Qayası operası ilə bəstəkar Şəfiqə Axundova Şərqin ilk opera yazan qadın bəstəkarı olub. Şəfiqə xanım Gəlin Qayası radio piyesində musiqi yazır və buradan Könül Təranələri adlı mahnı çox məşhur olur. Povestin müəllifi, görkəmli yazıcı Süleyman Rəhimov Şəfiqə xanıma opera yazmağı təklif edir. Beləcə 1972-ci ildə Gəlin Qayası operası yaranır. Görkəmli bəstəkar xalq artisti Şəfiqə Axundova Üzeyir bəyin tələbəsi olub və həmişə bununla qürur duyub. Tural Vəlimətov, Vüsal Vidadoğlu, Yurt Xəbər.